həzan elə bastı. Bu televizyonda bəlkə də mən o istiliyim ora getdi, elə bir hiss elədim. Gözlərindən, gözümün qabağında bir anından onu tanlandırdım daha ki, bu həmən vaqifdir. Mail Məmmədov Ucar şəhərində yaşayır. Əslən Göyçaydandır. İndi 52 yaşı var. 1990-cı ildə könüllü olaraq ordu sıralarına yazılıb. Torpaqlarımızın müdafiəsi üçün döyüşüb. 1992-ci ildə yaralanaraq əsir düşüb. Bundan sonra onun üçün dəhşətli işgəncələrlə dolu günlər başlayıb. Gözü bağlı mənim Ural maşınında əyaq altında apardılar. Həmən yerə. Təxmin edirdim ki, 2 aydır buradayım, 3 aydır buradayım. O qədər vurub huşumu itirdirmişdilər ki, mən bilmirdim ki, nə vaxtdan buradayım. Bəlkə də 5 gün idi oradaydım, bəlkə də 5 ay idi. Mail Məmmədovun 7-8 aylıq əsirlik həyatının hər günü əzab və olmazın işgəncə içində keçib. Mail Məmmədov deyir ki, ona ən çox işgəncə verən Vaqif Xaçatıryan olub. Bəzən isə bu işi silahdaşlarına tapşırırdı. Mən bağladılar blindajın dirəyinə. Həmən Vaqif bağladı, əlimi daldan şunluğundan çıxdı, bağladı. Qəfədən qaynır peçətində, bir də mənim solumda. O dur özünə bir saldaş kuruşkaya çay süsəsə, mənə arxam tərəfdə. Qəpədən tökdü bizim mənə başımdan bu. Damcılar. Mən də qışqırdım elədim, buradan dərim başımdadır, suyu dolu elədim. Ermənilər bununla da kifayətlənməyiblər. Hər dəfə yeni bir işgəncə üsulu fikirləşiblər. Çalışıblar ki, ona daha çox hesab versinlər. Daha çox incitsinlər, təhqir etsinlər. Yıxdılar yerə. Haçıs var ki, gəsi getdi, peşdə qızırdı, həmən bu bağlayıb. Götürdü qoydu sinəmsini, cızdırdı sinəm, əllərim qollan bağlayıb da belə. Sinəmdə alışdı, həmən haçıb qızmağımla. Bir dənə elədim, ürəyim getdi, da özümdən getdi. İki gündən bir də şeylədi, nədir, təpiyinə gəlib vırıb qopardırlardı. Həmən bu bağlayıb da oradaydı, tortun üzünə vurulan şeydi, krem, belə dedim mənə. Mən də ağzına su vermişdim mənə, bir də işlərim ulaqlayırdı, bir qarşılık vermədi, bir şey vermədi. Biri götürdüm ki, ağzımdan da, biri dodağımdan qopardım, nəsə bir içim, təpiklə vurdu, keçdi konservi ağzıma, həmən özü, Vaqif. Mail Məmmədov deyir ki, Vaqif Xaçatıryanı televizorda görən kimi tanıyıb. Burnundan gözünü qaçdı, buradan, buradan dəqiq bilinir ki, odur. Ona işgəncələr verən erməninin saxlanılması xəbərini eşidəndən özünə gələ bilmir. Həm də sevinir ki, qisas qiyamətə qalmadı. Qulaq kəsirlərdi, mənim qulağım özüm. Yetir və burdunda kəsiblər, burdunda kəsiblər. Bunun avtomat şeyini sana kəsiblər. Sonra dağ basıblar. Avtomatın yeridir. Nələr deyim ki, toka veriblər. Bu deyə bax, ələyim deyə bax. Əyəğimi deyə üzrə sındırıblar. Deyə bax, qabırqalarım qırıq hamısı. Qolumu sümün çəkinən əziblər. Vaqif Xaçatıryan 22 dekabr 1991-ci ildə Xocalı rayonunun Meşəli kəndində azərbaycanlılara qarşı həyata keçirilən soyqırımının və onların deportasiyasının əsas təşkilatçılarındandır. O zaman kənddə 25 din sakin, 3-ü Xocalıdan köməyə gələn 3 hərbiçi olmaqla 28 nəfər öldürülüb. 14 nəfər şəxsə müxtəlif dərəcəli bədən xəsarətləri yetirilib. 358 nəfər azərbaycanlı isə didərgin salınıb. O, qabaqcadan əlbir olduğu şəxslərlə birgə cinayətkar hərəkətlərini davam etdirib. Dövlətə və kənd sakinlərinə məxsus əmlakı məhv etmək və zədələməklə ümumilikdə 5 milyon 496 min 900 manat məbləğində maddi ziyan vurub. Vaqif Xaçatıryanın sadalanan faktlar üzrə Azərbaycan Respublikası Cinayət Məcəlləsinin müvafiq maddələri ilə Azərbaycan Respublikasının prokurorluğu orqanları tərəfindən başlanmış cinayət işi ilə bağlı beynəlxalq axtarışdaydı. Elnur Ələkbərov, Fərid Fəyyazoğlu, Kamil Eldaroğlu, ASTV Xəbər.